qəlbivə hakim ol xanım qoyma qəlbivə evli xanım qəlbinə yad kişinin məhəbbəti daxil olsun necə başlayar yazar pozar başlayar gözünü qorumaz başlayar naməhremlə danışıqda həddi aşar başlayar qoyma qəlbivə yad məhəbbət daxil olsun Allahın qəzəbi var hədisdə var o xanım ki həyat yoldaşı var amma gözünü doldurub baxır başqalarına Allah deyir bu qadına o qədər qəzəblənər işdə də qəzəb u. Qəzəbi işdətdən Allahın. Nə sorət eləm. Olmaz ki xanım. Ailəvidə bədbəxt edirsən, özünü də bədbəxt edirsən övladlarını da bədbəxt eləsən, hə? Bəzi xanımlar qorusunlar özlərini. Allah həll verəcək. Dünyada gəlir özü belə bəlalar dünyaya qalara bilsinlər. Allah çox aparmır. Ha? Allah bir həddə qədər səddlərdi qurban olduğum. Birinci başa salar. Və bu bu özü bir başa salma idi, ayıldı. Olmaz danışmaq. Olmaz daha. Yəni o bilirsən, o, o danışıq səni ar aparacaq. İndi yəni demə eləmə bir nəsə mövzu olar, müəllim, tələbə olar, sual verər. Bundan işim yoxdur, yəni bir iş olar. On baş bildizsə nə edirəm? Hansı istiqamətə gedərsən sən? Qalbın çıxdı nəzarətindən. Bacarmıram. Çox da rahatdır deyir bə, bacarmıram. Niyə bacarmırsan ki? Bacarmalısan. Allah qalbi sənə verib səni qəlbə verməyib. Hakimisənsən, o deyil. Şeytan da mindənə də bəhanə gətirir ortda. Düzür, qoşur. Axı o sənə diqqət etmədi, həyat yoldaşın sənə vaxt ayırmadı. Neynəyin Nə, başqa yol? Bular hamısı məsəfəsədir. Əşit və bilin. Hamısı məsəfəsət. Hamısı hiylədir. Hamısı səni uçurum ucun hazırlanıb. Hamısı səni bədbəxt eləmək istəyir. Allah dəik səni əlindən tutmaq istəyir. Və çıxartmaq istəyirsən o bəladan model müdirlər faydalı olar bu çıxış. Nəzarət elə. Kiçilər üçün çox danışmışam belə, yəni xanımlar deyir niyə məs bu gün belə oldu? Kiçilər nə qədər danışmışam. Hələ bütün gününü danışıram da. Səbirli adamlardır, mənə qulaq asırlar, sağ olsunlar. Neçə dəfə demişəm belə mövzulara. Muraqibən